28 il ərzində 8 may tarixi bizim üçün qara hərflərlə yazılmışdı təqvimə. Çünki 1992-ci ilin bu günü biz Şuşamızı itirmişdik. Bugün isə qırmızıları geyinmək haqqımızdır. Qoy qaraları bundan sonra ancaq düşmən geyinsin. Biz 8 may niskilini 8 noyabr zəfəri ilə əvəzlədik. Biz Natəvanı, Üzeyri, Bülbülü evinə qaytardıq. Biz igid oğullarımızın canları, qanları bahasına, Ali Baş Komandan İlham Əliyevin dəmir yumruğunun qətiyyəti sayəsində cıdır düzümüzə qayıtdıq. Çox yaxın zamanda yenə havalanacaq uzaqdan xanın səsi, Qarabağın şikəst səsi. Bugün böyük qürur və fəxirlə deyirik ki, Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. 26 fevralda mən tezdən gəldim evimizə. Bir dənə qırat düşmüşdü bizim həyətimizə. Mən o getdim, indi bu yaxınlarda getmişdim. Mən getdim o qıradın izində gördüm öz evimizdə. Mən bu yaxınlarda Şuşadan qayıtmışam. Anamı və 28 dənə qadını yığdım. Mən məhəlləmizdə qalan qadınları yığdım avtobusa. O avtobusu qarın içində 1 metr qar yağmışdı. Qarın içindən o zastav deyilən tərəfə tutdular. Mən o qadınların hamısını tək özüm, o qadınların hamısını getdim Bərdəyə. Xocalı soyqırımından sonra Şuşalılar oxşar aqibətlə üzləşəcəklərindən ehtiyat edirdilər. Elə bu səbəbdən də qadınları, uşaqları şəhərdən çıxarmağa qərar verirlər. Əslində təxminlərində də yanılmırlar. Artıq mart ayından düşmən şəhəri intensiv atəşə tutur, basqınlar etməyə başlayırdı. O illərdə Şuşada polis rəisi işləyən keçmiş döyüşçü Məhərrəm Hüseynov deyir ki, özünü müdafiə dəstələri, polis şöbəsinin əməkdaşları, könüllülər şəhərin müdafiəsinə qalxmışdı. May ayının birində mən kilsə snaryat aparmışam, mərmə aparmışam. O vaxtı bizim orada çox qeyrətli olanlarımız vardı. O qrat qurğularını istifadə edirlər, iştirak edirlər, atırdılar, əllərinə gələn edirlər. Azərbaycan hakimiyyəti nə Malıbəyli Qudçular işğalında, nə Xocalı soyqırımı baş verəndə, nə Şuşa rayonu işğalında, nə Laçın işğalında ona qədər rüyamız getdi. Ondan sonra da erməninin qarşısını almaq mümkün olmadı. Havadarlar da köməklədi, ayaqları yer aldı. Bir sözlə, quruca söz, yalan vəd, hakimiyyətdəki pərakəndəlik, qətiyyətsizlik, xəyanət və silah-sursa çatışmazlığının qurbanı oldu Şuşa. Biz Şuşanı baharda itirmişdik, payızda qazandıq. İllər sonra elə Məhərrəm Hüseynov kimi igid, cəsur döyüşçülərin vətən sevgisi ilə böyütdüyü mərdoğullar köksünü sipər edib işğala son, yetər, bəsdi deyib Şuşanı 30 illik əsarətdən qurtardılar, hürriyyətə qovuşdurdular. Qarabağın incisini həm yağı düşməndən təmizlədilər, həm də o torpaqda uyuyan ruhları şad etdilər. Lerikdən bir komandir vardı, Spesnazda olan. O komandir dedi ki, onlar kəndirlərlə çıxıblar. Kəndirlərlə çıxıblar ki, onları orada dəfələrlə vurmaq istəyiblər. Dəfələrlə, buna baxmayaraq onlar oradan çıxıblar. Topxana meşəsində 2 gün qaldıq. Yolumuz çox çətin və uzun idi. Meşə yolları ilə biz gedirdik. Sanki alov qaynayırdı, bir lava idi, püskürürdü. Elə ki, maşından düşdüm, komandir dedi ki, talış çıxma minbərə. Dedim, komandir, çox xahiş edirəm. Ölsəm şəhadətdir, qalsam zəfərimizdir. Elə ki, çıxdım gümbəzə, orada azanı səsləndirdim. Biz Şuşanı dövlət, xalq, millətin birliyi, dəmir yumruq, ordumuzun gücü sayəsində qazandıq. Azərbaycan əskəri qolunun gücü, qüvvəti, vətən sevgisi ilə dolu ürəyi hesabına 8 may niskilini 8 noyabr qələbəsi ilə əvəzlədi. Axı demişdik, sözümüz birdir, zəfər bizimdir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.